Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xalq arasında hər il minimum əmək haqqı qədər pensiya artımları maraq doğurur. Daha əvvəl bildirmişdik ki, Prezident İlham Əliyev and içmə mərasimindəki çıxışında bir daha bu məsələyə toxunaraq müəyyən məqamları diqqətə çatdırdı. Bu baxımdan Azərbaycanda minimum pensiyanın qiyməti 350 manata qaldırıla bilər. Məsələ ilə bağlı Milli Məclisin deputatı Razi Nurliyev son xəbər azı açıqlamasında bildirib ki, pensiya məbləğinin indiki variantda 350 manata çatdırılması çox yaxşı olar da. 350 manatla heç dolanmaq olmur. Bu hələ minimaldır ki, ən azından insanlar hiss etsin ki, onların pensiyalarında bir artım oldu. Hər il pensiyalar üzərinə əsaslı artımlar etmək lazımdır ki, yaxın 2-3 il ərzində heç olmasa pensiyaların məbləğinin 600 manata çatdıra bilək. Sonraki mərhələdə pensiyanın artması isə artan xətt üzrə getməlidir. Hər dəfə bu xeyli artım ilə müşahidə olunmalıdır. Yəni 15-20 manat artımı ilə biz istədiyimiz nəticəyə nail ola bilmərik. Bununla bağlı dövlətin siyasətini həyata keçirənlər necə etmək lazım olduğunu bilir. Qeyd edək ki, hazırda Azərbaycanda minimum əmək haqqı 345 manata, minimum pensiya 280 manata çatıb.